İqtisadiyyat Nazirinin birinci müavini Elnur Əliyev Avropa Yenidənqurma və İnkişaf Bankının rəhbərlər şurasının Özbəkistanın Səmərqənd şəhərində keçirilən 32-ci illik toplanması çərçivəsində bankın Avrasiyada infrastruktur üzrə direktoru Yekaterina Mirochnik ilə görüşüb. Görüşdə Azərbaycanın bankla uğurlu əməkdaşlığı vurğulanıb. Ölkəmizin sosial-iqtisadi inkişaf prioritetləri, həyata keçirilən infrastruktur layihələri barədə məlumat verilib. Qarşıya qoyulan hədəflərin reallaşdırılması istiqamətində tərəfdaşlıq potensialı diqqət ça çatdırılıb. Tərəflər əməkdaşlığın genişləndirilməsi istiqamətləri, həmçinin bankın ölkəmizdə həyata keçirilən dövlət-özəl sektor tərəfdaşlığı və infrastruktur layihələrində iştirakını müzakirə ediblər. İqtisadiyyat Nazirinin birinci müavini Elnur Əliyevin Avropa Yenidənqurma və İnkişaf Bankının rəhbərlər şurasının 32-ci illik toplandısı çərçivəsində Moldovanın baş nazirinin müavini, İqtisadi İnkişaf və Rəqəmsallaşma Naziri Dumitru Alaybe ilə görüşündə Azərbaycanın Moldova ilə əlaqələrə önəm verdiyi vurğulanıb. İqtisadi hadi tərəfdaşlığın gücləndirilməsi üçün potensial diqqətə çatdırılıb. Qeyd olunub ki, ölkələrimiz arasında investisiya, ticarət, enerji və digər sahələrdə əməkdaşlığın inkişafı üçün geniş perspektivlər var. Görüşdə iki tərəfli iqtisadi əlaqələrin inkişafı, qarşılıqlı ticarət dövriyyəsinin artırılması imkanları və əməkdaşlığın yeni istiqamətləri barədə müzakirə aparılıb.